Xitoyning o'ttir sharq siyosatiga hayron qolarlik ikkiyuzlamachilik. Ko'p yil dushmanlashgan Iran bilan Saudiya Arabistan o'z ishg'oli ostidagi millionlab musulmon fuqarolarga zinhor mehr-muhabbat ko'rsatmagan Xitoyning vositachilik qilish natijasida qaytadan munosabat o'rnatish qo'shildi. Bu uch davlat 3 ayning 10 kuni o'ttir sharqdagi bu ikki cho'ng davlat o'tirsidagi diplomatik munosabatning asl kelganligini kelgusi 2 oy ichida Tehron bilan Riyoddagi elchixonalarning qaytadan ichilganligini jakarladi. İntayın şübhelik bu kilişimden bazı yaxşı tərəflərim var. Bir tərəfdən İran bilən Səudi Arabistandan söhbət üstülük kilişi onlarının Yəməndəki umumyüzlük vakaletçi uğruşunun şiddetini tövəlletişini, həm də Suriyyə davamlaşıqan küç siyasətiyə hay bir işini xalaydıqalıqıdan deyərək verdi. Washington Post skizdirki bayan boyunca etkanda, Amerikanın bu rayındaki neç 10 yıllık məqlubi dedin ki, Xıttayının otur şərixdiki hukuk vasitçisi spütüde oturuğa çıkışı dikkat kılışıqda geçikiştir. Gerçi Amerika'nın Xitayını birinci numarlıq geostrategilik təhdid deb qaraydığanlığı sir bolmasımı, amma Xitay rəisi Xi Jinpingning bu ən yeni nömrəsi onun soğuk münasibətlər uruş axırlaşqandan buyan Amerika əsaslıq hüquq vasitəçisi bulub gələn bu rayondakı təsirini ən zor dərəcədə aşırmaq çıxanlığının yeni bir isbatıdır. Amma bu faqat çox dövlət siyasəti ilə əlaqədar məsələ emas. İran, Səudi Arabistan və Xitay birdək halda ushbu tinchlik kelishimi orqali öz obrazını yaxşılaşmaq muhtac bulub bu üç dövlətin kişilik hüquq əhvali cəhətdə ortaqlığı var. Əməliyyətdə, Xitay İslam dünyasındakı bu iki əsaslıq dövlət otursa, tiniş qalçı sübtüdə hərəkət qılış bilən bir vaxtda, öz işxaliyyəti astırki musulmanlarının zor qismini davamlıq cəza lagırlarına solumaqda. Mən bu yerdə Şərq Türkistandakı mutlaq köpçülükün musulman olan uyğurlarını köz tutuvadı mən. Köp yıllardan bu yan Xitay uyğurlarına qarşı irqi qırğınçılık qılmaqda və Amerika qatarlıq nurğun dövlətlər özlərinin Xitayının qılmışını irqi qırğınçılıq deyə qaraydığanlığını bildirdi. Kişilik hüquq təşkilatlarının qarışca Xitay yaxınqı bir qanç ilda 1 milyondan artıq uyğurunu özü qayta tərbiyələş lageri deyə atıb alğan kən köləmlik tutqun qılış müəssəsələrə solğan və 100 minlığan kişiləri qamaq cəzası hökm qılğan. 2022-ci ilə BBC qolğa düşürgən bir yürüş saxçı hüceytlərdə Xitayının lagerlərini qandaq işlətkənlik toğrusidagi təfsilatlar aşkarlanğan bulub, bu hüceytlərdə yana lagerdən qaçışıq orunğan hər qandaq adamını itib öldürüşünün soruq yoxluğu bildirilgən. Xitay bu xil cinayətlərə əlaqədar barlıq ayıplaşlarını rədd qılıb gəldi. Halbuki, Xalqara Köçürüm Təşkilatı, Kişilik Hüququn Küzdüş Təşkilatı və başqa asaslıq kişilik hüquq təşkilatlarımı doklat ilan qılıb, Xitayını insaniyyət qarşı cinayət sadır qıldı deyib ayıpladı. Bunundan sırt, Xitay yana dindar musulmanların hücum nişanı qılğan və rayındakı dini fəaliyyətlərini çəkilgən, şundaqla məscid və qəbirlərini vəyran qılğan deyib ayıplandı. Hazırğa qədər İran bilən Səudiyyə Arabistan Xitayının uyğurlarını xorluğanlıqığa kişini hangdan qaldırıqdək dərəcədə sükut qıldı. Amma hər iki dövlət ilgiri Birmada irqi qırğınçılıq qutuş gələn musulman rohingiyalarını qollağan idi. Səudiyyə Arabistan rohingiya ayolları və balalarına mühim yardım bərgən, İran bolsa Bengalna ziyankeşlik uçurğan rohingiyalarını öz vətinə sağ-salamət qaytırışını qollağan idi. Lekin məsəl uyğurlarga çatılğanda, yeniden tinişlik kelişimi tüzüşkən bu şeriklərinin heç biri hazırı qədər Xitayını əyibləşkə bəl bağlıqanda qılmaydı. Aldın qatda BDT-nin İslam düşmənlik toğrusudaki alayrı pahalitədə, Amerikanın baş əlçisi Linda Thomas Greenfield, Amerikanın musulmanlarının barğan sırı kəmsitiş və zoravallıqa düşkili vatqallıqın rəsmi etiraf qılğallıqını bildirdi və Şərq Türkistandik uyğurlarını alayrı tılğaldı. Thomas Greenfield öz sözdə mundaq dedi. Biz yana şunu cezim kıldık ki, Xitay hükümeti Şərq Türkistan'daki Uyghur musulmanlarına ve yerlik başka milletlere karta irqi qırğınçılık ve insaniyet karşı cinayet sadır kıldı. Xalqara cemiyet bu vahşilikini devamlı ayıplış gerek. Biz devamlı mesuliyet sürüştürümüz. Şərq Türkistan'da nahaq tutturulu atkallarının koyup verilişini ve ailesidikler bilen cem buluşunu talep kılışımız gerek. İran ve Saudi Arabistan'dan başlayıp, Müslüman dövlətlər mü Amerikanın Xitayı qarşı bu çağırğığa avaz qoşqısı. Undaq bolmagan taqdirdə ular faqat Xitayının qolidagi qorçaq buluşdan başqaga yarmaydı.